Salam Azərbaycan xalqına. Mən Abdullayev Abzər Tapdıqoğlu. Deməli 2014-cü ildə xəstələnmişəm. Meningit ensefalit diaqnozu mənə qoyublar və mənim o xəstəlikdən ayaqlarım tutulubdur. Hal-hazırda 4-cü ilə keçibdir ki, mən yataq xəstəsiyəm, 1-ci qrup 50-ləm. Mən Azərbaycan xalqından kömək istəyirəm. Mənim həkimlərin dediyinə görə mənim müalicəm Azərbaycanda yoxdur deyirlər, mənim müalicəm xaricdədir. Artıq tərəzidə xahiş edirəm, mənim xaricdə gedib müalicə almağa mənim imkanım yoxdur. Xahiş edirəm ki, imkanlı şəxslərdən mənə kömək eləsinlər, gedim müalicəmi alım. Çox artıq tərəzidə xahiş edirəm, mənə köməkli edin. 4 ildə atam ağır xəstəlikdən əziyyət çəkir, qıçaları tutub meningitdən. Azərbaycan xalqından, bütün xeyirxah insanlardan, iş adalarından xahiş edirəm, bizə köməkli edin. Atam bank hesabına pul köçürək və atam xaricdə müalicə olsun. Azərbaycanda müalicəsi yoxdur. Sizdən xahiş edirəm, atam müalicəsinə kömək edin. Atam çox əziyyət çəkir. Özüm azyaşlı olduğum üçün heç yanda işləyə bilmirəm. Evimizin gəl yeri yoxdur. Bizə atam uyudu da ağır xəstədir. Özümüz Sumqayıt kəndində yaşayırıq. Sizdən artıq da xahiş edirəm, atam üçün kömək edin.